Şuşadan Laçına Şuşadan Xankəndinə gedən yol, bu da ermənilərin polis maşını. Bax gedir gözümüzün qabağında. Daşı atsın düşəcək başına. Yuxarıda görünənlər də ermənilərin postları görünür. Bax uzaqdan görünür. Biraz keçək bu tərəfə. Qaybalıdır da ora. Bax o Qaybalı kəndidir uzaqdan görünən. 5-6 evdir. Yoxdur, yaşayışı bölünmür. Yox, yox, ermənilərin postu da görünür. 5-6 ev olub, adını qoyublar Qaybalı kəndi. Qaybalının yəqin. Qaybalı da deyirlər ora. Qaybalı da deyirlər, amma fərq eləməz. Ayağımızın altındadır, hər şeydə nəzarətimizdədir. Burada Xankəndidir də. Bu da Xankəndi. Çalaydı. Baxın. Bu qədər sadə, bu qədər yaxın.